Xoş kim satıb alədə? 100 milyon 1, 100 milyon 2, 100 milyon 3 satıldı! Sindən, mindən Sevgimizni asılmadik Xata uddı Ayt kim, kimdən, kimdən Ayt kimdən Könlüm sindən sovu borar Yolğolların sizi borar Nidə içim küyü borar Yar Sen güna yapsan Min yığla yapman Sen sizma yapsan Yəniz bu? Nəmə indi? Sizə deyə oddi bollə ki qaramıysa, ə? Oddi bollə yerdə yuradı. Osmondamaz. Mən bir umur yerdə yürgəmə. Siz yürə olas mə? Nömerizi verin. Qorqıb qaldı bir çarə yürək səndən Aza bir mə uzaqraq yürək məndən Şanmayma Senge adaştın yor Gittin başka yoldan Yalgın yoldan Könlüm senden sabı borar Yalgınların sizi borar Nide için küyü borar Yor Sen güne yapsan Min yığla yapman Sen sizme yapsan Min size yapman Sen sizme yapsan Sen sezma yapsan, min seza yapman Sen sevma yapsan, min seva yapman Xato utta aytkin kimdan kimdan Mana bu yigit Haqiqi o'g'ri Bu o'g'irligi juda ham puxta tayyorgarlik ko'rilgan O'zini sizni yigitingiz qilib ko'rsatgan Aslida esa oddigina O'g'ri Yo'q, yolg'on. Sen yig'la yapman. Sen sezma yapsan, men seza yapman. Sen sezma yapsan. Yo'q, sotmayman.